Qaz mədəni dini irsin qorunması mövzusunda konferans keçirilib. Milli Elmlər Akademiyasının İnsan Hüquqları İnstitutu və Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə keçirilən konfransın əsas məqsədi Qafqaz ərazisində mövcud mədəni dini abidələrin vəziyyətini müzakirə etməkdir. İnsan Hüquqları İnstitutunun direktoru Ayten Mustafayeva Ermənistan Silahlı Qüvvələrinin işğalı altındakı ərazilərimizdə abidələrə qarşı törətdiyi vəhşiliklərdən danışdı. O, Azərbaycanda ekstremist qüvvələrin fəaliyyətinin qarşısı alınmasının vacibliyini də vurğuladı. Ekstremizm ocaqları vaxtilə Azərbaycanın necə deyərlər, ərazisinə müdaxilə olunub və lazımi vaxtda onları hərəkətə salmağa cəhd ediblər. Bu, xaricdən Azərbaycana qarşı aparılan təxribatın bir nümunəsidir və mən çox şadam ki, bunun qarşısı alınır. Aparılan qəti siyasət və dövlət strukturları tərəfindən aparılan iş mələ gəl köz bəhrəsini yaxınlarda verəcək. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Qafqaz ərazisinin tarixən çox millətlərin birgə yaşayış məkanı olduğunu, xüsusən Azərbaycanın öz multikultural dəyərlərinə görə dünyada tolerantlıq nümunəsinə çevrildiyini dedi. Bildirdi ki, Ermənistanın Azərbaycana təcavüzü nəticəsində Azərbaycanda 900-ə yaxın mədəni və dini abidə məhv edilib. Sonra Azərbaycanın işğal altındakı ərazilərində Erməni Vandalizm adlı qısa metrajlı film nümayiş olundu. Müzakirələrlə davam edən konfransda mövzu ilə bağlı müxtəlif təkliflər irəli sürüldü. Sevdiyin Tizar Qızı, Fahid Məstanov, Xəbərlər.